Sevinç Hanım Osman kızının bir videosunu gördüm. Dediler gittim baktım. Öz kanalında baktım. Bir neçə gün evvel idi. Birinci defa onun programına bakırdım. Dediler bu cür Azerbaycan'ın aleyhine çok danışıbdır. İnanmadım gittim özüm baktım. 31 dakika 17 saniyelik bir verilişdir. Həmin verilişdə inanın ki 31 dakika Azerbaycan'ın hakimiyyətin, diplomatların, konsulyerinin, konsulluğun aleyhine danışır. Hətta Los Angeles'dan danışanda Washington'daki səfirliyi de bu işe katır ki, Washington'da səfirliyin bu işle hiç əlaqəsi yoxdur. Ama her halde katıp karıştırıp hamını qabağına alıp hücum edir. Bu insafsızlık oldu benim nəzərimə. Tək o değil, Azerbaycan'ın üstüne yeriyen ermənilərin vəhşiliyini de Azerbaycan'ın əleyhinə, Azerbaycan'ın ayağına yazmağa çalışdı. Azerbaycan onları təhrik edib dedi. Onlar sivil və mədənidirlər deyir. Bizimkilər onları qızışdırır. Belə bir şey yox idi. Sevinç xanım bu 31 dəqiqədə ancaq çalışır deyə ki, aman da çıxmayın, bu oyundu, hakimiyyətin oyunudur vəsairə. Halbuki ziyan eləyəndən danışmır. Ola bilsin ki, bu məsələ hakimiyyətin xeyrinə olsun. Bəlkə də xeyrinə deyil, amma vətənimizin xeyrinədir. Buna əminik. Amma kimin ziyanınadır? Ermənistanın, ermənilərin ziyanınadır. Onu demir. Sevinç xanım həmin bu verilişində həm də ermənilərin nə qədər sivil və mədəni olduğunu deyir. Ermənilərin indiki sivil və mədəni olduğu ilə birlikdə keçmişdəki terror işlərində yuyub təmizləməyə çalışmağa çalışır ki, ay bu 100 il bundan əvvəl olubdur, artıq onlar ondan əl çəkiblər, heç təhlükə yoxdur, mədənidirlər. Halbuki 100 il bundan əvvəl olmayıb Sevinç xanım, hörmətli Sevinç xanım. Bu 1970-ci illərdə olub, 1980-ci illərdə olub, 1990-cı illərdə olub. Ən son terroru 1994-cü ilin iyul ayının 4-ündə eləyiblər. Haluk Sipahi oğlunu Atendə Asala terror elədi. 1975-ci ildə Viyana'da Türkiye'nin səfərini terror elədi Asala. Bu müddətdə o arada 31 diplomat terror olundu. İndi də o işdən əl çəkməyiblər. Sadəcə eləyə bilmirlər. Bütün dünya bu kameralarla dolu olduğuna görə qorxurlar, eləyə bilmirlər. Amma əllərinə düşəndə görün nə qədər terror eləyiblər. Qarabağdakıları, nə bilim, Xocalı hadisəsi, Ermənistanda olan Azərbaycanlıların başına nə oyunlar gəldi? Hamısı bunların terror işlərinin nəticəsidir. 1 milyon qaçqın. Sevinç xanım, bütün bu sözlərini mən sübut eləmək üçün buyurun, onun həmin videosundan bir qısa bir klip baxın. Görün, nə deyir ermənilərin haqqında. Buyurun. 100 il əvvəl Ermənistanın ABŞ'daki və səhv etmirəmsə Los Angeles'daki konsulu erməni tərəfindən qətlə yetirilib. Amma bugün tamamilə fərqli bir vəziyyətdir. Nə Türkiyə səfirliyinin diplomatları üçün, nə Azərbaycanın səfirliyinin istər Amerikada, istərsə də digər Avropa ölkələrindəki səfirləri üçün təhlükə yoxdur. Sivil mübarizə aparılmaqdadır. Və mən sizə inandırım ki, heç erməni tərəfində də belə bir niyyət yoxdur. Və bugün bu sivil qarşı durmanı pozan Azərbaycan tərəfidir. Azərbaycan hökumətidir. Nəyə görə sən qarşı tərəflə müharibəni lobiçilik yolu ilə aparmayasan? Yəni, mən bir sual soruşam. Lobiçiliklə torpaq azad olar mı? Ermənilər bizim torpağımızı işgal edib. Bizə sakit olun, evdə oturun, danışarıq deyir. Biz evdə oturmamalıyıq. Fürsət düşdükcə bütün küçələrə tökülməliyik, cəbhələrə getməliyik, lobiçilik eləməliyik, diplomatlarımız işə keçməlidir. Yəni bu Sevinç xanımın bu istəyi erməninin xeyrinədir. Oturun, sakit olun. Niyə ki Sevinç xanımın bəyənmədiyi, sevmədiyi hakimiyyət bu işdən qazanc apara bilər. Yəni biz hakimiyyət qazanc aparmasın deyə ermənilərin qarşısında evdə mi oturmalıyıq? Yəni bu mu bizim milli maraqlarımız? Onun üçün mən bunları eşitdikcə əlbəttə ki ürəyim sıxıldı. Hətta qara yanları belə, 20 yanları belə bizim boynumuza yıxır, millətin boynuna. O da bizim günahımız oldu. Ermənilərin sevdiyi bir termindən istifadə edib Sumqayıt hadisələrinə pogrom deyir. Amma Ermənistandan qovulan Azərbaycanlıların haqqında danışmır. Ermənistanda ermənilərin cinayətləri haqqında heç nə danışmır, bağışlayın.
Və bu, əlbəttə ki, bizim hamımızı üzür. Mən ürəyimi sıxan bir kəlmə daha var, bir cümlə daha vardı, bir söz daha vardı ki, arzu edirəm Sevinç xanımın işlətdiyi bir termin tarixin zibil qabına qoyulsun. Vətənşüvərlik. Vətənşüvən çox təhqiramiz, qadına təhqir olunan bir kəlmədən alınıb, bir termindən alınıbdır. Bilirsiniz nədir? Mən onu özümə layiq bilmirəm, burada təkrar eləyəm. İnşallah ki, o bizim ədəbiyyatımızdan bir dəfəlik silinsin. Mən də vətənşüvən olmuşam. Bir çoxları vətənşüvən olubdur Sevinç xanımın dediyinin. Amma biz vətənimizi sevirik. Və yəni ki, 20 yanvardın haqqında danışanda mən onlardan utanıram deyir o günlərdən. Mən utanmıram Sevinç xanım, siz utana bilərsiniz. Amma siz də utanmayın, qoyun ermənilər utansın. Biz niyə utanmalıyıq ki? Xalqımızın hüququndan müdafiə eləmişik. Qoyun ermənilər o cinayəti yaradanlar utansın.